Hava haqqında bir məlumatımız olacaq, daha doğrusu bir bağlantı quracağıq. Bu gecə saatlarından etibarən havanın temperaturunun dəyişəcəyi, güclü külək əsəcəyi proqnozu var. Ümumiyyətlə, artıq bir neçə gündür ki, paytaxtda küləkli hava şəraiti müşahidə olunur. Sabahdan ölkədə necə bir hava şəraiti gözlənilir? Təhlükəli hava şəraiti dedikdə nə nəzərdə tutulur? Çünki bugün həm də hava şəraiti ilə bağlı bir xəbərdarlıq gəlib. Bağlantımızdan sonra həmin xəbərdarlığı da sizin diqqətinizə çatdıracağıq. Hidrometeorologiya Mərkəzinin direktoru Asif Verdiyevdən indi məlumatları almağa çalışacağıq. Asif bəy, salam, səhər vaxtınız xeyir, xoş gördük sizi. Salam, axşamınız xeyir olsun. Asif bəy, hava şəraiti nə vaxtdan dəyişəcək və ümumiyyətlə ölkə üzrə necə hava şəraiti gözlənilir? Bəli, qeyd etmək istəyirəm ki, iyulun 27-si axşam Respublikanın şimal və qərb rayonlarından başlayaraq şimşək çağacağı, ara bir leysan xarakterli yağış yağacağı gözlənilir. Əsasən şimal və qərb rayonlarında intensiv və güclü olacağı, dolu düşəcəyi ehtimalı var. Gözlənilən yağışlarla əlaqədar çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli sel keçəcəyi ehtimalı var. Eyni zamanda bölgələrdə şimal-qərb küləyi əsəcək. Kür vadisi rayonlarında küləyin sürətinin ara bir güclənəcəyi gözlənilir. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-8 dərəcə aşağı inəcək. Qeyd edim ki, bölgələrdə əlverişsiz hava şəraiti iyulun 29-una dək davam edəcəkdir. Bakıda və Abşeron yarımadasında isə iyulun 27-si axşam və 28-ində küləkli hava şəraiti müşahidə olunacaq. Belə ki, şimal-qərb küləyinin yarımadanın bəzi yerlərində ara bir güclənəcəyi gözlənilir, ara bir yağış yağacağı, bəzi yerlərdə intensivləşəcəyi ehtimalı var və havanın temperaturu ötən günlərlə müqayisədə 5-8 dərəcə aşağı inəcəkdir. Asif bəy, düzdür, biz paytaxtda küləkli hava şəraiti ilə tez-tez rastlaşdığımızı, tez-tez külək əsdiyinin belə deyək, öyrəşmişik artıq bu vəziyyət. Amma ümumilikdə ölkə ərazisindəki bu hava şəraitini, həm küləyi, yağışı və temperaturun aşağı inməsini nəzərə alsaq, iyul ayı üçün xarakterik hava şəraitidir, yoxsa necə qiymətləndirilir? Qeyd edim ki, bir neçə gün idi ki, artıq ölkə ərazisində anormal istilər müşahidə olunurdu, havanın temperaturu Mərkəzi Aran rayonlarında, Naxçıvan Muxtar Respublikasının bəzi ərazilərində maksimal temperaturunun 42-43 dərəcəyə qədər yüksəlməsi müşahidə edilmişdi. Eyni zamanda paytaxtda Bakı və Abşeron yarımadasında 36-39 dərəcəyə qədər temperaturun yüksəlməsi müşahidə olunmuşdu. Və əlbəttə ki, qeyd edim ki, hava şəraitinin belə kəskin dəyişməsi, eyni zamanda bu güclü küləkli hava şəraiti belə deyək, iyul ayında belə qeyri-sabit hava şəraiti əvvəllər müşahidə olunubdur. Ancaq havanın belə kəskin dəyişməsi bəzi meteohəssas insanlarda nisbətən narahatlıq hissi yarada bilər. Aydındır. Təşəkkür edirik sizə, Asif bəy. Minnətdarıq efirimizə bağlandığınız üçün.